Şəmkir rayonu polis və prokurorluq əməkdaşları tərəfindən həyata keçirilən təxliyə salınmış istintaq və əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisində yol nəqliyyat hadisəsi törədərək hadisə yerindən qaçmış sürücü tutulub. Şəmkir rayon prokurorluğundan verilən məlumata görə avqustun 12-sində Şəmkir rayon Mahmudlu kənd sakini 1989-cu il təvəllüdlü Qasımov Elmar Malikoğlu nəqliyyat vasitələrini idarə etmək hüququ olmadan idarə etdiyi VAS 2121 markalı 10 MO474 dövlət qeydiyyat nişanlı avtomobillə rayonun düz qışlaq kəndi ərazisində yol kənarında duran həmin kənd sakini 2004-cü il təvəllüdlü Qasımova Ella Namik qızını vuraraq hadisə yerindən qaçıb. Nəticədə sonuncu aldığı ağır xəsarətlərdən xəstəxanaya aparılarkən yolda ölüb. Faktla bağlı Şəmkir rayon polis şöbəsində cinayət məcəlləsinin 263.1.3-cü və 264-cü maddələri ilə cinayət işi başlanılıb. Rayonu polis və prokurorluq əməkdaşları tərəfindən həyata keçirilən təxirə salınmaz istintaq və əməliyyat axtarış tədbirləri nəticəsində yol nəqliyyat hadisəsi törədərək hadisə yerindən qaçan Elmar Qasımov tutularaq istintağa cəlb edilib. Ona cinayət məcəlləsinin qeyd olunan maddələri ilə ittiham elan edilməklə barəsində Şəmkir rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Cabir Məmmədov, İlham Məmməzadə, Səs TV, Şəmkir.